Birinci Qarabağ müharibəsində Azərbaycanlı əsirlərə işgəncə vermiş və digər cinayətlər törətmiş erməni yaraqlıları Mkrtıçyan Lyudvik Mkrtıçoviç və Xosrovyan Alyosha Aramaysoviçin cinayət işi üzrə məhkəmə baxışı davam etdirildi. Yasamal rayon məhkəməsinin inzibati binasında Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədri ilə keçirilən prosesdə zərərçəkmiş şəxs qismində Kazımov Həbib Muxtaroğlu ifadə verdi. O bildirdi ki, Sumqayıtlı olduğu üçün ona daha ağır işgəncələr veriblər. Zərər çəkən şəxs qeyd etdi ki, 1993-cü ildə əsir düşüb. Nə səbəb göstərdi? Ancaq bu Sumqayıt hadisələri səbəb göstərdi. Nə başqa bir səbəb göstərilmir? Sumqayıt hadisəsi, sonra bir döyüşlərdə nə qədər erməni öldürmüsən? Sumqayıt hadisələrində siz Sumqayıt şəhərdəsiniz də yerli sakin olmuşsunuz. Ümumiyyətlə söhbətlərə deyirsinizmi ki, həmin vaxt zərər çəkmiş erməni doğru Azərbaycanın doğru burada millət fərqi olmayıb. Demişəm, dəfələrlə demişəm ki, şəxsən mən orada iştirak eləmədim. Mən dedim sonra qoydum. Az yaşım olub mənim də o vaxt. Həşta 800 oldu. Zərər çəkən şəxs qismində Rızayev Zaur Vahidoğlu da dindirildi. O dedi ki, 1994-cü ildə Ağdam ərazisində minəyə düşüb. 94-cü mart-aprel aylarında Füzuli, Alxanlı, Qaraxanbəy istiqamətində gələn döyüşlərdə iştirak etmişəm. Ağdamın Gülüzə kəndində ağır güllə yarasalı əsir düşmüşəm. Gözümü açdıqda stepanoşetdə olmuşam. 3 ay stepanoşetdə xəstəxanada yatmışam. Orada bütün işgəncələrə belə deyək, məruz qalmışıq. Şəxsən mənim sağ çiğnimdən buradan güllə dəymiş, jirik var idi, böyük jirik, balaca jirik deyirlər. Böyük jirik gəlirdi, ayağın qoyulma belə yaranın üstə, bitişən yaran ayağına belə fırlayırdı, açırdı, deyib ki, yəni bütün işgəncələr, sigaret basmaq, şombur qızırıb basmaq, yəni qəddə arqasına belə deyib. Ama bu lokanı görmüşəm Martın ismına çəkmişəm, Samvel'in fermasında. Samvel'in fermasında dikinti yerən zamanı bu lokaydı, Armayis var idi, David var idi, Kavo var idi. Bunlar zülüm deyib bizə. Şlankova belə suya keçirdirdi, içməyə qoymurdu. Gedə-gedə deyirdi, nə içdin, içdin də. Biraz duran kimi əlində almaqdurlar, vurdu kürəyin ortasından. Yəni, baxmır ki, öyle, baş, bədən nahiyyət, xarırdan durmurdu ki, qırmızı xaç cəmiyyəti maraqlanlar, nə olur, nədir. Bədən layihəsini aşağı görsən məni yerlər. Bütün işgəncələr verirlər. Şəxsən məni şompul qızır, basır. Bu çox döyür mən. Hədsiz dərəcə daha. Prosesdə dindirilən zərər çəkən Qafarov Rauf Şəmsəddin oğlu bildirdi ki, 1993-cü ildə əsir düşüb. Aprel, may ayın əvvəli, əvvəl keşfiyyət tərəfindən əsir götürülmüşük. Aparıblar bizi Füzuliyə, Füzuldan 200 saat orada qalmaq zorunda deyilirlər. Aparıblar xan kəndinə, komendaturaya. Komendaturada bir yoldaşın qızın dişləri var. Onun kəlbətinlə dişlərini çıxardıblar. Orada biraz incili veriblər. Orada Azərbaycan uşaqlar vardı, 4 nəfər. Birin maddi yardımcıdır, Ramazan. Onlar sonra qaçı düşün, özləri üçün şərait yaradır, qaçanda qaça bilməmişlər, onların ikisi öldürülmüşdü, ikisini də gətirib müvəqqəti saxlama kamerada İspanya keçdi, Xan kəndində. Məhkəmə iclasında vətən müharibəsində şəhid olan Firavan Əskərovun atası Xambala Əskərov da ifadə verdi. O qeyd etdi ki, oğlu müharibədə ağır xəsarət alaraq erməni terrorçularının əlinə keçib və Lyudvik Mkrtıçyan onu vuraraq öldürüb. Prosesdə dindirilən digər zərər çəkən Həsənov Zahid Qoçalıoğlu isə dedi ki, 1994-cü ildə Füzulidə yaralanıb. Mən yaralandım orada, başımdan, şeyimdən, belimdən, ayaqlarımdan yaralandım və kənddə qalası oldum, yəni çıxarda bilmədilər mənə. Mart ayının 8-i ermənilər gəldi mənə apardı, kəndi onlar götürmüşdülər ki, gəlib mənə apardılar. Apardılar məni Mart ayının 8-i Xan kəndi. Demək, orada uşaq xəstəxanası var, 3-cü mərtəbədə bizim əsirlər görürlər idi, yaralı. Apardılar ora. Və aprel ayının axırına kimi mən həmin Xan kəndində xəstəxanada olmuşum. Məhkəmənin növbəti iclası iyunun 23-ünə təyin edildi.